Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Biz öz torpağımızda istənilən zaman istənilən əməliyyatı apara bilərik. Sadəcə olaraq qisas əməliyyatının çox təsirli, ancaq qısa müddətli olması onu göstərir ki, bizim gücümüz də yerindədir. Eyni zamanda biz yeni müharibə istəmirik. Çünki 2-ci Qarabağ müharibəsi gücümüzü göstərdi və biz istədiyimizə hərbi və ondan sonra hərbi siyasi yollarla nail olduq. Digər arzularımıza da zaman gələndə çatacağıq. Bu sözləri Prezident İlham Əliyev avqustun 12-sində Baskal qəsəbəsində Azərbaycan televiziyasına müsahibəsində deyib. Bizim gündəliyimizdə həm taktiki, həm də strateji addımlarımızın təsbit edilməsinin reallıq olduğunu diqqətə çatdıran dövlət başçısı bildirib. Əminəm, Ermənistan da bilir ki, biz bilirik nəyi nə vaxt etmək lazımdır və nəyi deyiriksə onu deyirik. Dəfələrlə Ermənistana xəbərdarlıq etmişik ki, odlu oynamasınlar, özlərini yaxşı aparsınlar və yeni reallıqları qəbul etsinlər, hərbi təxribatlara əl atmasınlar deyə dövlət başçısı vurğulayıb. Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi Şəmkir rayonunda əməliyyat keçirib. Məlumata görə Şəmkir rayon icra hakimiyyəti başçısının Çınarlı qəsəbəsi üzrə icra nümayəndəsi Elçin Abbasov saxlanılıb. Hazırda araşdırma aparılır. Baş prokurorluğun mətbuat xidməti faktı təsdiqləyib. Bildirilib ki, araşdırmaların nəticəsi barədə əlavə məlumat veriləcək. Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçuları Qasımov Daşqın Etibaroğlu və Feyruzlu Toğrul Mirağoğlu xidmət zamanı smartfon tipli telefon istifadə etməsi, eləcə də şəxsi hesablarında xidmətə aid foto, video görüntüləri paylaşması aşkar edilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Adları qeyd olunan hərbi qulluqçular Müdafiə Nazirliyi rəhbərliyinin müvafiq əmr və sərəncamlarına zidd hərəkətlərinə görə ordu sıralarından çıxarılıb. Bir daha bildiririk ki, ordu sıralarına yaraşmayan hərəkətlərlə hərbi etika qaydalarına, eləcə də mobil telefonlardan istifadə zamanı nizam namələrin tələblərini və müvafiq əmirləri kobud şəkildə bozan hərbi qulluqçular barəsində bundan sonra da ciddi tədbirlər görüləcək. Dövlət Gömrük Komitəsinin daha bir vəzifəli şəxsi işdən ayrılıb. Baku Posta istinadla xəbər verir ki, həmin şəxs həbs edilən idarə rəisi Məsum Rəsulovun müavini polkovnik Fikrət Ələsgərlidir. O da komitənin sabiq sədri Səfər Mehdiyevin kadrlarından hesab olunur. Ələsgərli bildirib ki, 23 illik fəaliyyətdən sonra öz istəyi ilə işdən gedib. 23 illik həyat yolu artıq geridə qaldı. Gömrükçü olaraq böyük bir yol qət etdim. Həyat və peşə təcrübəsi aldım. Dünən peşə fəaliyyətimə son verdim. Bugün isə əmrim çıxdı. Artıq təqaüdçüyəm. Polkovnik qeyd edib ki, bundan sonra fəaliyyətini iş adamı kimi davam etdirəcək. Xatırladaq ki, Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyatla Dövlət Gömrük Komitəsinin Əməliyyat İstintaq Baş İdarəsinin rəisi Məsum Rəsulov 3 ay müddətinə həbs edilib. Həmin əməliyyatdan sonra Rəsulovun müavini Fikriyyət Ələsgərli ölkəni tərk etmişdi. Bu isə komitənin məmurlarının həbs olunduğu bir vaxtda onun ölkədən qaçdığı barədə ehtimalları gündəmə gətirmişdi. Lakin Fikrət Ələsgərli iddiaları təksib edib, o, ölkədən istirahət məqsədi ilə ayrıldığını bildirmişdi. Cəlabad rayon Mərkəz Xəstəxanasının vəzifəli şəxsləri barəsində cinayət işi başlanılıb. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, xəstəxanada vətəndaşların sosial təminat məsələləri ilə əlaqədar bir sıra öhdəliklərin yerinə yetirilməsi zamanı vəzifə saxtakarlıqlarına yol verməsi barədə daxil olmuş müraciət əsasında Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə Baş İdarəsi tərəfindən təxirəsalınmaz əməliyyat axtarış tədbirləri keçirilib. İlkin əməliyyat tədbirləri ilə qeyd edilən tibb müəssisəsinin pediatriya şöbəsinin həkim pediatri Şükürov Emil Zakiroğlunun əlillik dərəcələrinin təyin olunması və pensiya təyinatı ilə əlaqədar ayrı-ayrı vətəndaşlara məxsus xəstəlik tarixçələri və digər tibb sənədlərinin həqiqi məzmununu təhrif edərək saxtalaşdırmasına, həmin sənədləri xəstəxananın həkim məsləhət komissiyasına təqdim etməsinə, bu yolla da onlara qanunsuz əsaslarla sosial müavinətin təyin edilməsinə şərait yaratmasına əsaslı şübhələr müəyyən edilib. Qeyd edilən faktlar üzrə Cinayət Məcəlləsinin 108.1 və 113-cü maddələri ilə cinayət işi açılıb. Hazırda iş üzrə əhəmiyyət kəsb edən digər halların aşkar edilməsi və qanunsuz hərəkətlərə yol vermiş şəxslərin məsuliyyətə cəlb edilməsi istiqamətində istintaq əməliyyat tədbirləri davam etdirilir deyə məlumatda qeyd edilib. Azərbaycan Müdafiə Nazirliyi Xocavənd rayonunun Tuğ kəndi ərazisində aşkarlanan erməni silahlı qüvvələrinə məxsus Mi-8 helikopterinin qalıqlarının görüntülərini yayıb. Görüntüdə 2-ci Qarabağ müharibəsi zamanı Azərbaycan hərbi hava qüvvələrinin bölmələri tərəfindən vurulan helikopterin tamamilə məhv olduğu məlum olur. Qeyd edək ki, avqustun 11-də Xocavənd rayonunun Tuğ kəndi ərazisində Ermənistan silahlı qüvvələrinə məxsus Mi helikopterinin qalıqları aşkar edilib.
Azərbaycan qlobal istiləşmənin qarşısının alınması üçün könüllü olaraq üzərinə bir sıra öhdəliklər götürüb. Bunu Ekologiya və Təbii Sərvətlər Nazirliyi yanında Milli Hidrometeorologiya Xidmətinin rəisi müavini Rafiq Verdiyev bildirib. Onun sözlərinə görə həmin öhdəliklərdən biri atmosferə atılan qazların həcminin 35% azaldılmasıdır. Əgər əvvəllər bizdə elektrik enerjisinin istehsalı mazut hesabına həyata keçirilirdisə, indi biz onu təbii qazla əvəz etməklə həmin dediyimiz 35% azalmaya nail olmuşuq. İri sənaye dövlətləri, Amerika Birləşmiş Ştatları, Kanada, Yaponiya, Çin, Rusiya və digər ölkələrlə müqayisədə iqlim dəyişilməsinə səbəb olan qazların buraxılması baxımından bizim tövbəmiz azdır. Lakin biz də istəyirik ki, bu təsirə məruz qalan bir ölkə kimi bu məsələdə lazımi qədər aktiv olaq. Nazirlik rəsmisi hesab edir ki, Azərbaycan ilk növbədə suya qənaət texnologiyaları tətbiq etməlidir. Suvarma üçün götürülən suyun torpaq kanallarla itməsinin qarşısı alınmalıdır. Araşdırmalara görə suvarma üçün mənbələrdən hər il 12 milyard kubmetr su götürülür və bunun 4 milyard kubmetrdən çoxu yolda itir. Suvarmada modern texnologiyaların olmaması üzündən götürülən suyun 2 milyard kubmetr də sahələrdə itir. Yəni suvarma üçün götürülən suyun yarıdan çoxu itkiyə gedir. Azərbaycan məhz bu amili nəzərə almalı, enerji böhranının qaçılmaz etdiyi qlobal istiləşmənin gözlənilən fəsadlarına belə problemlərin həlli ilə hazırlaşmalıdır, deyə nazirlik rəsmisi bildirib. Dövlət sərhəddinin etibarlı mühafizəsinin təmin edilməsi, qaçaqmalçılıq və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə tədbirləri çərçivəsində Dövlət Sərhəd Xidmətinin əməkdaşları tərəfindən narkotik vasitələrin qaçaqmalçılıq yolu ilə İran İslam Respublikasından Azərbaycan Respublikasına keçirilməsinin qarşısı alınıb. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən məlumat verilib. Belə ki, 12 avqust 2022-ci il tarix saat 01:55-də Yardımlı rayonu Deman kəndi yaxınlığındakı sərhəd zastavasının xidməti sahəsində sərhəd naryadı tərəfindən İran İslam Respublikasından Azərbaycan Respublikasına istiqamətdə hərəkət edən 2 nəfər naməlum şəxs müşahidə edilib və sərhəd zastavası silaha komandası üzrə qaldırılaraq xidməti ərazi qapadılıb. Sərhəd pozucularına sərhəd naryadı tərəfindən dayan komandası verilib. Havaya xəbərdarlığa atəş açılıb, lakin sərhəd naryadının qanuni tələblərinə məhəl qoymayan sərhəd pozucu odlu silahdan atəş açaraq sərhədçilərin həyatına təhlükə yaradıb və təqibdən yayınmağa cəhd göstəriblər. Nəticədə bir nəfər sərhəd pozucusu yaralanaraq saxlanılıb. Digəri isə havanın qaranlıq olmasından və relyefin mürəkkəbliyindən istifadə edərək İran ərazisinə qaçmağa müvəffəq olub. Yaralanmış sərhəd pozucusuna dərhal tibbi yardım edilib, xəstəxanaya təxliyə edilib. İlkin araşdırma zamanı saxlanılmış şəxsin 1972-ci il təvəllüdlü İran İslam Respublikası vətəndaşı Nadirzadə Ağacan Nasiroğlu olması müəyyən edilib. Axtarış tədbirləri nəticəsində bir ədəd bağlamanın içində ümumi çəkisi 7 kilogram 935 gram narkotik vasitəyə bənzər marixuana, bir ədəd tapanca və ona məxsus patronlar aşkar edilərək götürülüb. Faktla bağlı Azərbaycan Respublikasının Baş Prokurorluğu və Dövlət Sərhəd Xidməti tərəfindən zəruri əməliyyat istintaq tədbirləri davam etdirilir. Azərbaycan ərazisində müvəqqəti yerləşdirilən Rusiya sühməramlarına məxsus Haval H9 markalı maşın erməni sürücüsünün idarə etdiyi VAZ-2107 markalı avtomobillə toqquşub. Erməni kütləvi informasiya vasitələrindəki məlumata görə hadisə Xankəndi şəhəri yaxınlığında baş verib. Nəticədə 4 nəfər həyatını itirib, ölənlərin hamısı qadındır. Ağır xəsarət alan erməni sürücü isə xəstəxanaya yerləşdirilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 13-də Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz olacaq. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 22-26, gündüz 33-38 dərəcə, Bakıda gecə 23-25, gündüz 35-37 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu, nisbi rütubət 60-65% təşkil edəcək. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 22-26, gündüz 35-39 dərəcə, bəzi yerlərdə 41 dərəcəyə dək isti, dağlarda gecə 13-18, gündüz 21-26 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.